Ben videonun başlattığım posta bu. Ters bir yemek yiyeceğiz. Ne oldu bu ters bir yemek? Ciddi canım. Ciddi canım. Şovları zaten böyle üstü. Ha? Yaraşma. İzleyicilerimize zorla gir. Yox da, bu Nuray verir mənə, deyir ki, ata. Nurla Nuray, indi bilmirəm, ikisi iddia edir ki, o deyir mən vermişəm, bu deyir mən vermişəm. Deyirlər ki, qalsın, həmişə saxla yanında. Hətta keçən dəfə qolumda belə rezin qalmışdı. Özdə bir hörmətli adamla görüşə getmişəm, yolda görəm, qolumda belə çəhrayı rezin. Yaxşı ki, tez gördüm, bir ağırca olacaq. Hər vaxtınız xeyir olsun, dəyərli abituriyentlər, gələcəyin əjdahaları, gələn 9-cu sinif, İmtihanı verəcək şagirdlərimiz olacaq və yaxud 10-cu sinifə, 11-ə keçən şagirdlərimiz olacaq ki, onlar üçündür bu video, 9, 10, 11-ci sinif şagirdlərimiz üçündür. Sizin üçün möhtəşəm bir kampaniya düşündüyü. Bu nədən ibarətdir? Yəni, layihə deyək, kampaniya deyən şey, nədir, planşet satmırıq ki, kampaniya olsun. Möhtəşəm bir layihə düşündüyü və bu layihə nədən ibarətdir? Bilirik ki, yay ərzində sizin dərs oxumağa, dərs işləməyə, test işləməyə vaxtınız olmur. Ya harasa gedirsiniz, ya nə bilim düşüb gəzirsiniz, ya evdə yatırsınız. İllə da bir şəkildə, yəni yayı yay kimi keçirməyə çalışırsınız, ya dənizə gedirsiniz, ya nə bir qarpız alıb oturursunuz evdə. Axır bir şəkildə, yəni ya da telefon əlinizə alıb bütün günü telefonda boş zaman keçirir. Axır bir şəkildə bu istəsən istəməsən gedir. Biz nə düşündük? Şagirdlərimiz üçün bilirik ki, boşluq sizin boşluğunuz olan fənlər var. Bu həm yuxarı səviyyə şagirdlər üçün, həm orta, həm də aşağı. Sən tox yuxarı səviyyə şagirdsən, məsələn, gələn hədəfin 600 plus bal toplamaqdır və sentyabr deyə avqust açansı başlayırsan hazırlığa, həmin vaxta qədər sənin üçün möhtəşəm bir deməli proqram düzətmişik. Bu proqram nədən ibarət? Məsələn, 3-cü qrupsan. Azərbaycan dilindən cəmi 65 manat ödəyirsən, 2 aylıq bu proqramı alırsan bizdən. Proqrama nə daxildir? Bütün mövzuların, fonetikadan ta üslub daxil olmaqla, bütün mövzuların izahı. Və bu izahlar peşəkar izahlardır. Yəni, ən böyük, biraz təvazökərdən uzaq da olsa, Azərbaycan kanalı ölkədə bizdədir. 205-206 min abunə var. Bizdə belə bütün mövzular tam deyil. Yəni, heç kəs YouTube-a leksika mövzusunu, ismi, sifəti, sayı, tabi mürəkkəb cümləni tam yerləşdirmir. Yerləşdirsə də istədiyiniz şəkildə deyil. Yəni, sənə sərf eləyəcək, səni qanə edəcək videolar deyil. Biz bunu bir proqram şəklində yığmışıq, sən cəmi 65 manatı ödəniş eləyərək bu proqramı alırsan bizdən istədiyin qədər, məsələn, saat 12-də darıxırsan, ürəyin, təbii ki, ürək elə bir şey istəmir. Ürəyin Azərbaycan videosuna baxmaq istəyir. Ya da ki, yol gedirsən, məsələn, tutaq ki, avtobustasan, 2 saat qalmışsan tıxacda, görürsən telefonu qarşına, yarım saatlıq dərsdə, hətta sürətləndirirsən, məsələn, birini açıram buradan, tutaq ki, leksika, izah. Bax, görürsünüz, burada gəldi, izahdır. Mövzu izahı, və səlam, oturursan bu izaha, baxırsan, İrəli edirsən, geri edirsən, bizim internetlə bağlısı açıldı. Bu Alex nə qədər qəşəng bilsəz, mətnlərdə çox çətinlik çəkməyəcəksiniz. Eyni zamanda sintaksdə bir çox gördünüz. Bir çox. Bütün mövzu, nə ağzım nəfs qaldı burada, dayan görüm. İşte. Nəysə, belə deyim görməz. Hə. Bütün mövzuların bu şəkildə geniş və ətraflı izahı var. Və sələm, ona baxırsan, ona baxandan sonra toplu sənə gələcək su kimi. Sonra isə toplunun, demin test toplusunun izahları var. Bir-bir. Hamısını izah eləmişik başlayınaqa. Və sələm, test toplusunu işləyirsən, bu da izahları. Onsuz da azalığa gedinəm, əlim də sən onu işləyəcək də. Və sələm, sən artıq başda heç olmasa birinci hissəni bitirsən, tutaq ki, hansı mövzuda xoşun gəlir ona bax. Leksika, söz yaradıcılığı, isim, sifət, feil. Feilin axırına qədər, lap köməkçin ki, sənin axırına qədər bax, hazırlıq rahat ged. Yəni, həmin dərslərə gedəndə artıq sən o dərsləri işləməyəcəksən. İstəsən hazırlığın birinə gedəcəksən, birinə getməyəcəksən, gücü verəcəksən, hansı fəndə zəifsən ona. Bu paket dərsin riyaziyyatı da var, ədəbiyyatı da var, tarixi də var. Bu fəndən hansı birini istəsəz, bizdən rahatlıqla əldə edir. İngilis dilisi də var. İngilis dilinin mövzu izahları var. Bir də toplu birincisən izah. Bir dənə sən işləsəz, o belə kifayət edəcək. Və
2 ayın ərzində bu sənin üçün olacaq çox böyük addım. Sanki sən məsələn 11-ci sinifdə hazırlığa başlayırsansa, burada artıq sən elə bil ki 10-11 hazırlaşmış olacaqsan. Yəni sənin bu 2 ayın, yəni 2 ay ancaq bu fənə güc verəcəksən. 2 ay elə bil ki sən Azərbaycandan 2 il hazırlığa getmiş kimi olacaqsan. Çünki yəni yay vaxtı, təmiz beyin, digər fənlər yox, hazırlıq yox. Arxayın oturacaqsan, özdə nə? Bu sənin ölü vaxtlarında işinə yarayacaq. Avtobusa getdiyin halda qulaqlığı taxırsan, mövzunu izləyə-izləyə gedirsən. Həssən, bu sənin üçün çox. Metroda gedirsən, Həzə Aslanovdan gəlirsən Azadlığa, o boyda 45-50 dəqiqəli yoldur. Heç nə, qulaq asırsan, rahatlıqla gəlirsən, bir dayda gəlib oturmaq istəyən, görəcək ki, bu yəni klipə baxmır da, videoya baxır, rəyi uşaq bala, deyimi, deyimi, uşaq qoyuxsun. O bizim gələcəyimizdir. Eləsi də ki, dürrəyəqə, belə doğru eləsi. Amma nəhərəldə bu indi yaxşısından olar inşallah. Deməli, demək istədiyim nədir? Siz bu şəkildə bu proqramı mənimsəsəz, ümid edirəm ki, çox böyük effekt verəcək. Hətta iki proqram 65 manata, deməli, bütün mövzuların izahı, plus topluların izahı, 85 manat isə premium paketdi, orada isə həmçinin sınaqlar var, mətnlər var. Həmin mətnlərin də izahı var. İndi kim hansını istəsə, onu əldə eləyə bilər. Fərq eləmir və eyni zamanda digər fənləri də əldə eləyə bilər. Yəni, bunları sizə şiddətlə tövsiyə edirəm. Öz sonum, yəni, bunu inşallah yaxşı işləsəz və burada hər birində də test izahı var. Qoy, onu da göstərim. Göstərim, məsələn, tutaq ki, leksika, dim. Bu nədir, dim? 2023-1 bu nədir? Hə, test izahıdır. Bax, görürsünüz test izahı. Başlayır 46 dəqiqəli izahdır. Hələ 50 dəqiqəli izah. Birinci testdən başlayırıq, sonuncu testə qədər izah eləyirik. Birinci testdən sonuncu testə qədər. Yəni, sənin 50 sualın içində səhvin 47-də çıxıbsa, problem yoxdur. Çevirsən 47-yə, izahına baxırsan. Nə bilim, 35-in sualın D variantında sənə qaranlıq nəsə qalır, D-ni də izah eləmir. Tərsdə səhvi yox, o birilər də niyə götürülməyib, onları da izah eləyir. Yəni, sən heç nə yox, burada olan, sənə təqdim olan 50%-nə baxsan, sentyabrda gedəndə rəqiblərindən hamısından öndə olmuş olacaqsan. Bu da həm istirahatından qalmayacaqsan, həm çox beynini yormayacaqsan. Hazırlığa gəlirsən, tutaq ki, mənim yanıma gəlirsən hazırlığa, Envi Akademiyə gəlirsən. Deməli, Əzaz Lanovda oturub metrona, avtobusa, nə bilim, Nərmanovdan, tıxacda, nə zülmən gələcəksin 1 saat bəri, 1 saat o tərəfə, 2 saat vaxt itirəcəksən. Elə həmin 2 saatin, gündə 1-cə saatini bu proqrama sərf eləməklə, sən artıq sentyabra Azərbaycan dilinin 70%-nə təxminən hazır ol. Üçüncü qrupsansa, yəni blokun da aşağısı 60%-nə hazır olacaqsın. Bu da sənin üçün xeyli rahat bir, yəni xeyli gözəl bir fürsət olacaq. Dərsləri əldə eləmək istəyirsinizsə, bizim menecerə yazırsınız 099-882-18-83. Buna yazırsınız bu nömrəyə və salam. Ondan sonra, bu nömrəyə yazandan sonra menecer özü sizə yəni, lazım olan hər bir şeyi başa salacaq. Proqram belədir ki, 7-24 açıqdır. 2 ayın içində tam açıqdır. Üstəlik, 2 ay baxırsan bu video, 12-də bax, 3-də bax, 5-də bax, istədiyin mövzudan gir zərfdən bax, tabeldən bax, haradan istəyirsən, girib baxa bilərsin. Belə, çox tanışdım, özünüzə yaxşı baxın, sağ olun.